Bismillahirrahmanirrahim. Bağışlayan və mehriban Allahın adıyla. Hər birinizi xoş gördük. Bugün Həzrəti İbrahim Peyğəmbərin duası barəsində danışacağıq. Bildiyimiz kimi Qur'an-ı Kərimin Bəqərə surəsinin 127, 128 və 129-cu ayətlərində Həzrəti İbrahimlə oğlu Həzrəti İsmail əleyhissalamların Kəbə evinin bünövrəsini qaldırdıqdan sonra duaları yer alıb və burada çox gözəl dualar var və hər birimiz üçün də həm yol göstərir bizi üçün dua etmək yolunda, necə dua edə bilər və həmçində dualar barəsində məlumatımız olması gözəl olar. Görürük ki, Həzrəti İbrahim buyurur ki, Rabbənə təqabbəl minnə. Allah, ya Rəbbəl aləmin. Ey bizim Allahımız, bizlərdən bu əməli qəbul elə. Və xüsusən də Zilhiccə ayı yaxınlaşır. Zilhiccə ayının yaxınlaşması Qurban bayramını bizim yadımıza salır. Həmçinin də həc ziyarətini bizim yadımıza salır. Xüsusən də o Allahın evinin ziyarətində olan insanlar və həmçinin də bizlər burada qurban kəsdiyimiz zaman, hər hansı bir yaxşı işi yerinə yetirdiyimiz zaman, Kəbəni tavaf edən zaman, oradakı əməlləri səyyi məsələn etdikdən sonra insan belə deyə, Rabbənə təqabbəl minnə. Ey Rəbbimiz, bizlərdən bu əməli qəbul elə. Çünki əməlin o düzgünlüyü ilə yanaşı, həmçinin də əməlin qəbul olması çox mühüm məsələdir. Həzrəti İbrahim və Həzrəti İsmail belə dua edirlər ki, Rəbbimiz bizlərdən qəbul elə, innəkə əntəs-səmiul əlim. Həqiqətində sən eşidən və bilənsən. Rabbənə, digər bir ayədə, Rabbənə və cealnə musliməyni ləkə və min zurriyyətinə ümmətən muslimətən lək. Ey bizim Rəbbimiz, bizi və həmçinin də bizdən sonra yetişən nəsillərimizi sənə itaətkar olan, təslim olan insanlardan et, müsəlmanlardan et, müsəlman et onları. Müsəlmanın da elə mənası budur ki, təslim olsun, itaətkar olsun, Allahın əmrlərinə boyun əysin, vacibatlarını yerinə yetirsin, günahlarından çəkinsin. Və ərinə mənasikənə. Ya Rəbbəl aləmin, bizə ibadətləri göstər, tanıtdır hansı ibadətləri eləyəcəyi. Və tub ələynə. Bizi bağışla. Bu çox mühüm bir duadır. Həmçinin Allah evində olan insanlar bir fürsətdir. Gedib ora yetişiblər, Allahın beytindədirlər, orada dua etsinlər. Və tub ələynə. Ya Rəbbəl aləmin, bizi bağışla. İnnəkə əntət-təvvabur rahim. Sən həqiqətən də bağışlayan və rəhimli olan Allahsan. Həmçində bizlər burada bütün etdiyimiz səhvlərə görə, günahlara görə Allahdan bağışlanmaq istəyək. Rabbənə, digər bir ayədə yenə də dua, Həzrəti İbrahimin, Həzrəti İsmailin duası. Rabbənə vəb'əs fihim rasulən minhum. Rəbbimiz onların içərisindən onlar üçün bir peyğəmbər seç, bir rasul seç. Yətlu aleyhimə yətikə. Onlara ayələrini oxusun. Və yuallimuhumul kitabə vəl hikmətə. Onlara kitabı və hikməti öyrətsin. Və yüzəkkihim. Onları təzkiyə eləsin, onları paklaşdırsın. İnnəkə əntəl azizul hakim. Həqiqətən də sən yenilməz qüvvət sahibi və hikmətli Rəbbimizsən. Həqiqətən də bu dualara baxanda insan görür ki, həm Həzrəti İbrahim birinci əməlinin düzgün yerinə yetirməsi yox, onun qəbul olunmasını Allahdan istəyir. Əsas məsələ budur ki, biz əməllərimizi əlbəttə düzgün formada yerinə yetirməliyik. Bununla yanaşı isə Allahdan onun qəbulunu istəməliyik. Və biz Allahdan Allaha layiqli bəndə olmağı istəməliyik. Həmçinin də gələcək nəsillərimizin də bu cür olmasını istəməliyik və tövbə etməliyik, Allahdan bağışlanmaq istəməliyik və həmçində Həzrəti İbrahimin sonuncu buradakı duası bir elçi göndər onlara ki,
Allah o duanı da Həzrəti İbrahimdən qəbul edib bizlərə Allahın Rəsulunu Muhammed el-Mustafa sallallahu aleyhi və alihi və səlləmi seçib, göndərib və o bizə kitabı, hikməti öyrədib və bizi təskiyə edib, günahdan çəkindirmək üçün yollar təqdim edib, öz əxlaqı ilə bizə onun həyatını, öz həyatını nümunə qoyub. Allah bizlərə həqiqi şəkildə Allaha itaətkar olan, Allaha layiq olan bəndə olmaq yolunda tövfiqat nəsib etsin inşallah.